Azərbaycan şəxsiyyətinə salam. Bugün Beynəlxalq Mülki Müdafiə Günüdür və biz mülkilərin həyatında mülki müdafiənin çox böyük rolu var. Yaddan çıxarmayaq. Vətən müharibəsi dövründə də mülki müdafiə bizə çox böyük kömək elədi. İstər cəbhə xəttində, cəbhə xəttindən arxada, ümumiyyətlə Bakıda hətta Azərbaycanın hər bir yerində mülki müdafiənin çox böyük rolu var və bundan sonra da olacaq. Elə bu məsələlərlə də bağlı danışmaq niyyətimiz var. Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə Baş İdarəsinin rəisi General-Mayor Niyazi Zamanov bu günlərin bizim qonağımızdır. Niyazi müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir. Niyazi müəllim, ilk növbədə mülki müdafiənin işinin mahiyyəti, əhəmiyyəti, əsas məqsədi, vəzifələri və bu istiqamətdə danışardıq. Təşəkkür edirəm İlqam müəllim, icazə verin mən də Fövqəladə Hallar Nazirliyinin rəhbərliyi adından, eləcə də öz adımdan bizi bu gün Mülki Müdafiə günündə studiyanıza dəvət etdiyinizə görə çox aktual, çox vacib, çox əhəmiyyətli olan bir məsələyə toxunduğunuza və bir növ bu gün sizin şirkətin, sizin kanalın Mülki Müdafiə sahəsində maarifləndirici rol oynadığına görə öz təşəkkürümüzü bildirək. İcazənizlə mən sualınızdan əvvəl bir neçə kəlmə Beynəlxalq Mülki Müdafiə Təşkilatı barədə danışmaq istərdim. Bildiyiniz kimi 1972-ci ildə Birləşmiş Millətlər Təşkilatının baş məclisi tərəfindən 1 mart günü qeyd olması barədə qərar qəbul edilmişdir. Azərbaycan Respublikası da 1993-cü ildən həmin Beynəlxalq Mülki Müdafiə Təşkilatına üzv olmuşdur. Azərbaycan dövləti eləcə də bu sahədə mülki müdafiə sahəsində idarəetməni nəzarətə həyata keçirən Fövqəladə Hallar Nazirliyi Beynəlxalq Mülki Müdafiə Təşkilatı ilə öz sıx əlaqələrini həyata keçirir. Bildiyiniz kimi, dünyanın bütün ölkələrində mülki müdafiə sahəsində daha doğrusu fövqəladə halların xəbərdar edilməsi və onların qarşısının alınması sahəsində elmi-texniki tərəqqinin ən yüksək nailiyyətlərinin tətbiq edilməsinə baxmayaraq, bugün bəşəriyyət, bütün dünya dövlətləri fövqəladə halların baş vermə riski qarşısında yenə də acizdirlər. Azərbaycan Respublikası, Fövqəladə Hallar Naziri və Azərbaycan Dövləti Beynəlxalq Mülki Müdafiə Təşkilatı ilə bu gün də sıx əməkdaşlıq etməkdə davam edir. Bizim Beynəlxalq Mülki Müdafiə Təşkilatı ilə əməkdaşlığımızdan danışdığımızda mən buna bir bariz nümunə kimi 2013-cü ildə Azərbaycan Respublikasında Beynəlxalq Mülki Müdafiə Təşkilatının təşəbbüsü ilə və Fövqəladə Hallar Nazirliyinin təşkilatçılığı ilə Qəbələ şəhərində geniş bir beynəlxalq tədbir keçirilmişdir. Həmin tədbirdə dünyanın fövqəladə halların idarə olunmasında cavabdeh dövlət qurumlarının rəhbərləri, 70-dən çox dövlət qurumlarının rəhbərləri, o cümlədən ondan yuxarı beynəlxalq təşkilatlarının nümayəndələri iştirak etmişdilər. Bundan başqa yenə də bizim Beynəlxalq Mülki Müdafiə Təşkilatı ilə bu sahədə əməkdaşlığımız davam edir. Bir sıra konferanslarda, simpoziumlarda və digər tədbirlərdə bizim nazirliyimizin əməkdaşları iştirak edir, təcrübə mübadilə aparılır və bu istiqamətdə işlər həyata keçirilir və davam edirlər. Mən sizin bayaq verdiyiniz suala qayıtmaq istərdim. Azərbaycan Respublikasının mövcud qanunvericilik aktlarına əsasən hazırda Bugün Azərbaycan Respublikasının mülki müdafiə haqqında qanun var. Azərbaycan Respublikasında mülki müdafiə haqqında əsasnamə, Fövqəladə Hallar Nazirinin əsasnaməsi. Həmin qanunvericilik aktlarına əsasən Azərbaycan Respublikasında mülki müdafiə edilişdə deməli bütün ərazilərin və əhalinin müdafiə və mühafizə olunmasında bütün mərkəzi və yerli icra hakimiyyəti orqanlarının İdarə məsələ təşkilatların hüquq və fiziki şəxslər tərəfindən həyata keçirilən tədbirlər sistemi başa düşülür. Gördüyünüz kimi bu o qədər vacib, o qədər aktual məsələdir ki, həqiqətən də bu məsələdə ölkənin bütün ərazisi və bütün əhalisi nəzərə tutulub. Və həmin qeyd etdiyim qanunvericilik aktlarında Azərbaycan Respublikasında mülki müdafiənin vəzifələri və məqsədləri müəyyən olmuşdur və bu sahədə cavabdeh dövlət orqanları və onların vəzifələri müəyyən edilmişdir. Hazırda Azərbaycan Respublikasının mülki müdafiənin əsas vəzifələri, mən olan bir neçəsində toxunmaq istərdim. Bugün fövqəladə hallarda, eləcə də müharibənin təsir nəticəsində əhalinin, eləcə də ölkənin iqtisadiyyatının mühafizəsinin təmin olunması, dinç və ya müharibə dövründə əhalinin sağlamlığına təhlükə yarandığı təqdirdə davranış qaydaları barədə əhalinin maarifləndirilməsi, vaxtında xəbərdar edilməsi, fövqəladə halların nəticələrin aradan qaldırılması prosesində təxirə salınmaz, qəza xilas etmə tədbirlərinin, eləcə də digər təxirə salınmaz tədbirlərinin həyata keçirilməsi, mülki müdafiə sistemi rəhbər heyətinin, o cümlədən mülki müdafiə orqanlarının və qüvvələrinin bu sahədə yüksək hazırlığının təmin edilməsi, onların fövqəladə halların fəaliyyətə və mühafizəyə hazırlığının, eləcə də fövqəladə hallardan qorunmasının təmin edilməsi barədə davranış qaydalarının öyrədilməsi, Və eləcə də ölkənin dinç və müharibə dövründə ölkənin
bütün idarə etmə orqanlarının, bütün idarə və müəssisə təşkilatlarının dayanıqlı, sabit fəaliyyətinin təmin edilməsi və digər bu kimi məsələlərdən ibarətdir. Burada dövlətin də vəzifələri, sizin sualınızda da səsləndirdiniz kimi, burada dövlətin və vətəndaşların da vəzifələri müəyyən edilmişdir. Dövlətin vəzifələri təbii ki, məlumdur, dövlət bu vəzifələrin öhdəsindən layiqincə gəlir və gəlməkdə də davam edir. Belə ki, ölkədə vahid idarəetmə sisteminin təşkil olunması, ölkədə belə deyək ki, proqnozlaşdırmaya əsasən müəyyən fövqəladə halların baş vermə riskinin müəyyən edilməsi, fövqəladə halların idarə olunması, əhalinin mühafizə olunması ilə bağlı kollektiv mühafizə qurullarının hazır vəziyyətə gətirilməsi, əhalinin vaxtında xəbərdar edilməsi, əhalinin zərurət yarandıqda müəyyən ərazilərə köçürülməsi, digər bu kimi aktual vacib məsələlər belə deyək ki, dövlətin vacib məsələlərinə bildir. Mən burada xüsusilə vətəndaşların vəzifəsinə toxunmaq istərdim. Bayaq dediyim kimi dövlətin vəzifələri kifayət qədərdir və dövlət bu vəzifələrin ötəsindən lazımca gəlir və gəlməkdə davam edir. Amma vətəndaşlarımızın bir çoxları, əfsuslar olsun ki, qanunvericilikdə, bayaq sadaladığım mövcud qanunvericilikdə vətəndaşların da üzərinə qoyulmuş vəzifələri bilmirlər və yaxud da bilmək istəmirlər. Çünki digər sahələrdə olduğu kimi vətəndaşlar məhz bu mülki müdafiə sahəsində də hər şeyi dövlətin üzərində, dövlət qurumları üzərində yıxmaqda belə deyək ki, israrlı olurlar. Amma əslində belə deyil, Azərbaycan Respublikasının mövcud qanunvericiliyinə əsasən bugün Azərbaycan Respublikasının vətəndaşları mülki müdafiə sahəsində qanunvericilik aktlarına riayət etməlidir iş növbədə. Azərbaycan Respublikasında dinç və müharibə dövründə belə deyək ki, davranış qaydalarını öyrənməli. Yəni, fövqədə hallarda mühafizə və fəaliyyət üsullarına riayət etməli. Bundan başqa, baş verə biləcək və baş vermiş fövqədə hallar barədə əhaliyə, ətrafdakı insanlara vaxtında xəbər vermək, eləcə də iş tibbi yardımın göstərilməsi qaydalarını öyrənmək və onu tətbiq etmək və digər bu kimi vəzifələr müəyyən edilmişdir. Və eləcə də ki, həmin vəzifələrin biri də odur ki, qanunvericilikdə müəyyən olmuş tələblərə vicdanla yerinə yetirmək. Yəni, gördüyünüz kimi, burada dövlətin vəzifələri ilə yanaşır, vətəndaşların da vəzifələri müəyyən edilmişdir ki, hər bir vətəndaş kifayət qədər bu vəzifələrin öhdəsindən gəlməyə borcludurlar. Mən qanunvericilikdə bayaq toxunduğunuz bir məsələ xüsusilə toxunmaq istərdim. Yəni, dövlət orqanlarının mülki müdafiə tədbirlərinin həyata keçirməsində vəzifəsi və rolu barədə. Bunu xüsusilə qeyd etmək istərdim ki, bir sıralarda belə bir təsəvvür yanar ki, Azərbaycan Respublikasında Fövqəladə Hallar sahəsində cavabdeh qurum yalnız Fövqəladə Hallar Nazirliyidir. Fövqəladə Hallar Nazirliyi Azərbaycan Respublikasının mövcud qanunvericilik aktlarına əsasən mülki müdafiə sahəsində insanların təhlükəsinin təmin edilməsi istiqamətində əhalinin maarifləndirilməsi işin təşkil edilməsi, ölkədə aparılan mülki müdafiə işlərinə ümumi metodiki rəhbərliyin həyata keçirilməsi və nəzarətin aparılması, eləcə də qurumlar arası əlaqələndirmənin təmin olunmasını həyata keçirir. Eyni zamanda mövcud qanunvericilik aktlarına əsasən Azərbaycan Respublikasında mülki müdafiə sahəsində mövcud vəzifələrin icra olunması sahə və ərazi orqanlarının rəhbərlərinin üzərinə bir vəzifə olaraq qoyulmuşdur. Belə ki, bütün sahə və ərazi orqanları, yəni mülkiyyət formasından sonra bütün idarə müəssisə və təşkilatların, eləcə də mərkəzi və yerli icra hakimiyyəti orqanları rəhbərləri həmin rəhbərlik etdikləri qurumların bilavasitə mülki müdafiə rəhbəri hesab olunurlar. Və bu işlərin görülməsi bilavasitə həmin qurumlarda, həmin idarə müəssisə və təşkilatlarda həyata keçirilməsi qanunvericilikdə öz əksini tapmışdır. Bununla yanaşı Azərbaycan Respublikası Prezidentinin 648 nömrəli 12-ci il tarixli icra hakimiyyəti orqanları haqqında əsasnamənin təsdiq edilməsi barədə müvafiq qərarında yerli icra hakimiyyəti orqanlarının rəhbərlərinin bilavasitə vəzifələri müəyyən edilmişdir. Belə ki, orada mən bir neçə vəzifələri xüsusilə toxunmaq istərdim. Rayonun icra hakimiyyəti mülki müdafiə sahəsində şəhərin və rayonun mülki müdafiə rəhbəri hesab olunur. Onlar tərəfindən ərazidə mülki müdafiə əhalinin mühafizə olunması ilə bağlı müvafiq mülki müdafiə işlərinin həyata keçirilməsi, mülki müdafiə işinin təşkilinin təmin edilməsi, eləcə də ərazidə mövcud olan mühafizə qurğularının, fərdi mühafizə vasitələrinin yaradılması, idarə mülkiyyət formasından sonra bütün idarə müəssisə və təşkilatlarda elmi, texniki bazanın gücləndirilməsi, eləcə də bu kimi digər mühüm vəzifələrin öhdəsindən gəlməsi həmin qanunvericilik aktında öz əksini tapmışdır. Ona görə də mən bu məsələni ümumiləşdirərək bildirmək istərdim ki, bayaq doğrudan da toxunduğumuz kimi, qeyd etdiyimiz kimi, bütün mülki müdafiə məsələlərinin, bütün mülki müdafiə tədbirlərinin görülməsində ölkənin bütün idarəetmə orqanları səfərbər olur və bu işlərin görülməsində bilavasitə olan hər biri cavabdehliyi daşıyırlar. Təbii, mülki müdafiə deyəndə bəlli məsələdir ki, əsas istiqamət
əhali nəzərdə tutulur və bəlli məsələ ki, əhalinin mülki müdafiə istiqamətində də dediyiniz kimi müəyyən bilikləri heç olmasa əlifbası olmalıdır. Bu istiqamətdə hazırlanması, əhalinin mülki müdafiə sayəsində hazırlanması hansı formada həyata keçirilir və bu tədbirlərə aktivist olaraq kimlər cəlb olunur? Bu da doğrudan da çox vacib suallardan biridir. Mülki müdafiə tədbirlərinin belə deyək ki, bir tərkib hissəsinin biri kimi əhalinin hazırlanması məsələsidir. Azərbaycan Respublikasının bayaq qeyd edilmiş mövcud qanunvericilik aktlarında əsasən hazırda ölkədə əhalinin bütün təbəqələrinin hazırlanması nəzərdə tutulmuşdur. Belə ki, deməli 6-17 yaşadək olan vətəndaşların mövcud qanunvericilikdə əsasən mülki müdafiədən mühafizə üsulları, 17 yaşdan yuxarı olan təbəqələr isə mülki müdafiənin bu mühafizəsi ilə yanaşı davranış qaydalarında öyrənilməsi, fövqədə halların nəticələrindən qaldırılmasında belə ki, müdafiə üsullarında öyrənilməsi nəzərdə tutulmuşdur. Hazırlıq məsələsi dedikdə burada əsasən belə deyək də əhalinin müxtəlif təbəqələri, yəni burada rəhbər heyət var, obyektlərin rəhbər heyəti, mülki müdafiə mütəxəssisləri, komandir rəis heyəti, fövqədallar komissiyası sədrləri və digər bu kimi məsul vəzifəli şəxslər, mülki müdafiə sahəsində cavabdə olan şəxslərin belə deyək ki, bu sahədə hazırlanması qanunvericilikdə nəzərdə tutulmuşdur. Adətən onların hazırlanması müvafiq kurslarda həyata keçirilir. Belə kurslar Fövqədə Hallar Nazirliyinin regional mərkəzlərində təşkil olunmuşdur. Bakı regional mərkəzində nəzdində fəaliyyət göstərən kurslarda rəhbər heyətin, yəni 3 ildən bir həmin şəxslərin bu kurslara cəlb edilməklə, belə deyək ki, öz çalışdıqları yerlərdən ayrılmaqla, istehsalatdan ayrılmaqla 5-7 gün müddətində həmin müvafiq kurslardan keçirilir. Yəni müvafiq proqramlar əsasında, müvafiq, belə deyək ki, saatlar əsasında həmin kurslardan keçirilir və sonda həmin vətəndaş, həmin əməkdaşlara, həmin rəhbər vəzifəli şəxslərə müvafiq sertifikatlar təqdim olunur. Bundan başqa, əhalinin digər təbəqələri də var ki, mülki müdafiə mütəxəssisləri, mülki müdafiə hərbələşdirilmiş mülki müdafiə dəstələri, eləcə də komandir rəis heyəti, onların da bu sahədə hazırlanması həyata keçirilir. Bütün bu işlərin görülməsində də yenə də əsas məqsəd, bayaq dediyim kimi, yəni həmin əhalinin müxtəlif təbəqələrindən olan insanların bu işlərə hazırlığının təşkil olunması, mülki müdafiə sahəsində qarşıda duran vəzifələrin icra olunması və bu vəzifələrin öhdəsindən gəlməsi kimi məsələlər və belə deyək ki, bu sahədə əldə olmuş bilik və bacarıqların təkmilləşdirilməsinə ibarətdir. Orta ixtisas və ali təhsil, şagirdlər və tələbələr, bəlli məsələ ki, məktəblərdə də mütləq mülki müdafiə ilə bağlı iş gedir və məhz şagird və tələbələrin mülki müdafiə sahəsində maarifləndirilməsi də maraqlıdır. Həmin istiqamətdə hansı addımlar atılır? Təbii ki, qanunvericilikdə qeyd etdiyiniz kimi orta ixtisas, ümumi təhsil məktəbləri, eləcə də ali təhsil məktəblərinin, ali təhsil müəssisələrinin tələbə və şagirdləri üçün də mülki müdafiə sahəsində mülki müdafiə fənninin tədris olunması nəzərdə tutulmuşdur. İlk növbədə ümumi təhsil orta ixtisas məktəblərinin yuxarı 10-cu və 11-ci sinif şagirdləri üçün bu proqram, bu belə dərslərin keçirilməsi nəzərdə tutulmuşdur. O cümlədən aşağı sinif şagirdləri Nazirlər Kabineti müvafiq qərarına əsasən 2, 5, 6-cı sinif şagirdlərdə də müvafiq saatlar hesabına müvafiq fənlərdə həmin sinif rəhbərləri tərəfindən bu fənnin tədris olunması nəzərdə tutulmuşdur. Bütün bu işlərin keçirilməsində yenə deyirəm, əsas məqsəd əhalinin fövqəladə hallarda hazırlığının təmin olunması və bu işlərə hazırlıq tədbirlərinin görülməsinə ibarətdir. Bundan başqa ali təhsil müəssisələrində də bu işin aparılması təbii ki, çox önəmlidir və bu sahədə də belə deyək ki, işin effektivliyini, mülki müdafiə fənninin tədrisinin effektivliyini artırılması, gənclərdə mülki müdafiə olan həvəsin, çünki hər bir gənc bu gün təhsil aldığı müəssisəni bitirdikdən sonra, ali təhsil müəssisəni bitirdikdən sonra istənilən dövlət idarəetmə orqanlarında çalışmağa göndəriləcək və burada da yenə də mülki müdafiə məsələlərlə rastlaşacaq və mülki müdafiə məsələlərinin belə də həllində əgər onlar hazırlıqlı olacaqsa, təbii ki, bu işlərin görməsində onlar artıq hazır bir mütəxəssis kimi bu orqanlara daxil olacaqlar. Və burada bu işin belə deyək ki, səmərənin artırması məqsədi ilə biz Təhsil Nazirliyi ilə onlarla razılaşdırmaqla Fövqədə Hallar Nazirliyi tərəfindən müvafiq layihə sənədi, yəni müvafiq proqram layihəsi işlənib hazırlanmışdır və Təhsil Nazirliyinə göndərilmişdir.
Yəni bu həmin təhsil ali təhsil müəssisələrinin bakalavr pilləsində təhsil alan tələbələr üçün və həmin təhsil sənəd də təhsil nazirində qəbul edilərək nəzərə alınması üçün və tədris prosesində tədris fənninə qəbul edilməsi üçün ali təhsil müəssisələrinin aidiyyatı qurumlarına göndərilmişdir. Niyazi bəy, bəs nəzəri biliklərin praktikada tətbiqi üçün nə edilir və mülki müdafiə təlim və məşqlərinin əsas növləri hansılardır? Təbii ki, bütün sahələrdə olduğu kimi mülki müdafiə sahəsində də əldə olmuş nəzəri biliklərin təkmilləşdirilməsi məqsədi ilə mülki müdafiə sahəsində müvafiq təlimlər, treninqlər, məşqlər və bu kimi tədbirlər həyata keçirilir. Bu təbii ki, bu tədbirlər də yenə mövcud qanunvericilik aktlarına müvafiq Nazirlər Kabineti müvafiq qərarlarında müəyyən olmuş tələblərə uyğun olaraq həyata keçirilir. Hazırda bu istiqamətdə aparılan işlərdə də yenə idarə müəssisə təşkilatlar bilavasitə əhalinin marifləndirilməsi, yəni o işlərin daha da təkmilləşdirilməsi istiqamətində təlimlərinin, treninqlərin keçirilməsində bilavasitə özləri iştirakçı olurlar. Amma eyni zamanda bu işlərin Fövqəladə Hallar Nazirliyi tərəfindən, onun yerli qurumları tərəfindən də aparılması müvafiq planlara uyğun olaraq, Fövqəladə Hallar Nazirliyinin özünün də müvafiq tədbirlər planına uyğun olaraq həyata keçirilir. Belə tədbirlər adətən obyektlərdə, idarə müəssisə və təşkilatlarda əhalinin işçilərinin sayından asılı olmayaraq keçirilir. Yəni belə olur obyekt təlimləri və yaxud da ki, kompleks mülki müdafiə təlimləri. Obyekt təlimləri adətən 3 ildən bir obyekt rəhbərləri üçün keçirilən təlimlər olur. Bu təlimlərin keçirilməsindən məqsəd həmin rəhbərlərin bu sahədə bilik və bacarıqlarının bir daha təkmilləşdirilməsindən, onların bu sahədə olan bilik və bacarıqlarının öyrənilməsindən ibarətdir. Kompleks mülki müdafiə təlimləri isə adətən o da 3 ildən bir keçirilir və burada işçilərin sayından asılı olmayaraq bu təlimlər keçirilir. Digər təlimlər isə obyektlərdə keçirilir, onlar da 3 ildən bir keçirilir, amma birinci təlim, əgər kompleks təlimlər 2-3 gün müddətində keçirilirsə, bu təlimlər 8 saat müddətində gün ərzində demək olar ki, keçirilir. Digər təlimlər də mülki müdafiə mütəxəssisləri, obyektlərin rəhbər heyəti, komandir rəis heyəti və digər bu kimi cavabdə şəxslərlə bağlı təlimlər keçirir. Onlar da ildə bir dəfə, bəzi halarda 3 ildə bir, yəni müvafiq qanunvericilik aktlarının tələblərinə uyğun olaraq həyata keçirilir. Vətən müharibəsi dövründə də Fövqəladə Hallar Nazirliyinin əməyi çox idi və bu istiqamətdə mən istəyərdim məlumat verəsiniz. Mən bu sualdan cavab verməzdən əvvəl yenə də öz nazirimizin şəxsi adından 44 günlük vətən müharibəsi dövründə öz canlarını, qanlarını, həyatlarını Azərbaycan Respublikasının müstəqilliyi uğrunda, ölkəmizin torpaqlarının işğaldan azad olunması uğrunda həyatlarını qurban vermiş bütün əsgərlərimizin, cəsur mərd oğullarımızın qarşısında baş əyir, onlara Allahdan rəhmət diləyirik, o cümlədən onların valideynlərinə Allahdan səbir diləyirik. Eyni zamanda bizim qazilərimizin bu sahədə doğrudan da öz şücaəti ilə, öz fəaliyyəti ilə nəinki qonşu dövlətlərdə, eləcə də bütün dünya dövlətlərində səs doğurmuş, səs-səda doğurmuş məsul cəsur əsgərlərimizə də Allahdan, qazilərimizə Allahdan şəfa diləyirəm. Mən təbii ki, sualınızla bağlı bildirmək istərdim ki, Fövqəladə Hallar Nazirliyində bu sahədə müvafiq işlər həyata keçirilmişdir 44 günlük müharibə dövründə. Fövqəladə Hallar Nazirliyi dinç dövrdə olduğu üçün müharibə dövrü üçün də hazırlıq tədbirlərin görülməsində qarşıda qanunvericilikdə müəyyən olmuş vəzifələrə uyğun olaraq tədbirlər həyata keçirilmişdir. Belə ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları, Mülki Müdafiə Nazirliyi, eləcə də yerli icra hakimiyyəti orqanlarının əməkdaşları ilə birlikdə müvafiq ərazilərə baxış keçirmiş, əhalinin müəyyən belə də ki, hava hücumundan həyəcan siqnalı zamanı, eləcə də düşmən hücumunun təsirinə və digər təsirlər nəticəsində qorunması, mühafizə olunması, müvafiq kollektiv mühafizə qurulları, zirzəmlərin hazır vəziyyətə gətirilməsi, əhalinin vaxtında xəbərdar edilməsinin xəbərdarlıq sisteminin yaradılması, zərurət yarandıqda insanların təhlükəsiz ərazilərə köçürülməsi, toplaşma, cəmləşmə məntəqələrinin müəyyən olunması və bütün bu məsələlərlə bağlı müvafiq planların, xəritələrin müvafiq sənədlərin işlənib hazırlanmasında adətli dövlət orqanları ilə birlikdə müvafiq işlər həyata keçirilmişdir. Və 44 günlük müharibə dövründə bütün sərhəd yanı bölgələrdə Tovuz, Qazax, Axtafa, Gədəbəy, Güranboy, Füzuli və digər bu kimi rayonların ərazilərində yaşayan insanların təhlükəsinin təmin edilməsi ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi yerli icra hakimiyyəti orqanları cəlb edilməklə kifayət qədər, yəni insanların daldalanması üçün daldalanmaq yerləri, müvəqqəti daldalanacaq yerləri hazırlamışdır. Bundan sonra həmin insanların, həmin daldalanacaqlardan istifadə qaydaları, onların daha da təkmilləşdirilməsi, qorunub saxlanması və hansı davranış qaydalarına riayət edilməsi və zərurət yarandıqda bayaq qeyd elədiyim kimi insanların
təhlükəsiz ərazilərə köçürməsi ilə bağlı alternativ marşrutların müəyyən olunması, bu Müdafiə Nazirliyinin hərbi texnikasının daşındığı keçəcəyi ərazilər istisna olunmaqla digər ərazilərin keçirməsi məsələləri şərh olunmuş, izah edilmiş və digər bu kimi vacib məsələlər əhaliyə başa salınmış, öyrənilmiş və maarifləndirilmiş tədbirlər həyata keçirilmişdir. Təbii ki, mən olduqca qısaca bu barədə danışdım. Bir də bir məsələyə xüsusən toxunmaq istərdim. Bildiyiniz kimi, ötən il bizim ölkəmiz üçün olduqca önəmli olmuşdur. Həm 44 günlük vətən müharibəsində biz işğal altında olmuş torpaqlarımızın azad edilməsi istiqamətində aparılmış vətən müharibəsi Cənab Ali Başkomandan rəhbərliyi altında. Eləcə də bizim digər bir cəbhədə, belə demək mümkünsə, bütün dünyanı bürümüş pandemiya, koronavirus 19 xəstəliyinin mübarizə tədbirlərində də Fövqədə Hallar Nazirliyi kifayət qədər belə deyək ki, bu xəstəliyin qarşısının alınması, ölkədə geniş yayılmasının qarşısının alınması ilə əlaqədar müvafiq tədbirlər həyata keçirmişdir. Yəni, müvafiq Cənub, Şimal, Gürcüstan ərazisində bizim sərhədyanı məntəqələrdə əhalinin daxil olduğu zaman müvəqqəti yaşaması üçün müvafiq karantin qaydalarına riayət edilməklə Nazirlər Kabinetinin nəzdində yaradılmış müvafiq qərargahın tələblərinə uyğun olaraq əhalinin həmin ərazidə yerləşdirilməsi, saxlanması üçün müvafiq çadır şəhərciləri yaradılmışdır. Xüsusilə mən Şimal bölgəsi bu ərazidə 240 çadır olmaqla 1200 nəfərlik, eyni vaxtda 1200 nəfərlik belə deyək ki, çadır şəhərciyi yaradılmışdır. Bütün sanitar gigiyenik normalara riayət edilməklə, bütün texniki normalara şərtlərinə riayət edilməklə, işıqlandırma, isidilmə və digər bu kimi məsələlər riayət edilməklə burada belə bir güclü müvafiq şərait təmin edilmişdir. Və eyni zamanda müasir texniki avadanlıqlarla təmin olunmuş Fövqədə Hallar Nazirliyinin həkim briqadası həmin ərazidə yerləşdirilmişdir. Zərurat yarandığı təqdirdə bəzi vətəndaşların təşrar müayənədən keçirilərək müvafiq xəstəxanalara müvafiq tibb orqanları göndərməsi ilə bağlı addımlar atılmışdır. Eyni zamanda artıq bu istimaiyyətə də bəllidir, bütün Azərbaycan xalqı da bu barədə məlumatlıdır. Mən qısaca da olsa hər halda bildirmək istərdim ki, 2200 nəfərlik modul tipli xəstəxanamızın da təbii ki, Fövqədə Hallar Nazirliyinin yaradılması da hamıya bəllidir. Yəni bu kimi, bu sahədə də bu ən ağır sahə hesab olunan və bu, belə deyib, adlandırdığım, o ikinci bir cəbhə adlandırdığımız koronavirusla mübarizə cəbhəsində də Fövqədə Hallar Nazirliyi tərəfindən bu kimi addımlar atılmışdır. Minnətdaram sizə, Niyazi bəy. Çox sağ olun, uğurlar. Mən də sizə növbəsində təşəkkürümü bildirmək istəyirəm. Təbii ki, bugün bizim görüşümüz sadəcə maarifləndirici bir xarakter daşıdığından ölkədə aparılan mülk müdafiə məsələlərinə, mülk müdafiənin vəzifəsi, əhəmiyyəti, rolu barədə danışdıq. Bütün sahələrdə olduğu kimi mülk müdafiə əsasında da müəyyən problemlər təbii ki, mövcuddur. Gələcək görüşlərimizdə, gələcək müsahibələrimizdə biz bu məsələlər toxunar və bu istiqamətdə aparılan işlərdən sizə danışarıq inşallah. Mütləq. Çox sağ olun, minnətdaram. Təşəkkürlər. Bugün Beynəlxalq Mülki Müdafiə Günüdür və Real İntervüdə Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə Baş İdarəsinin rəisi General-mayor Niyazi Zamanovla bu istiqamətdə söhbət edirdik. Salamat qalın, əsas oldu.